AFFAN prezidenti Rövinə Qabdulloyev ilə FIFA-nın prezidenti Yozef Blatter arasında Rusiyanın Sankt-Peterburq şəhərində görüş keçirilib. Son illər ölkəmizdə futbolun inkişafı naminə həyata keçirilən kompleks tədbirlər barədə Beynəlxalq futbol qurumunun rəhbərinə məlumat verən AFFAN prezidenti bu sahədə dövlət başçısının qayğısını xüsusi ilə qeyd etdi bildirdi ki, Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin dəstəyi ilə ötən il ölkəmizdə 17-ci yaşada qadınlar arası dünya çempionatı lazimi səviyyədə təşkil olundu. Bununla yanaşı son illər infrastrukturun genişləndirilməsi istiqamətində də xeyil işlər görülüb. FIFA tərəfindən beynəlxalq standartlara cavab verən 8-ci kilometr stadionu və başqa stadionlar istifadəyə verilib və ölkəmizin müxtəlif ərazilərində yeni stadionlar inşa olunur. Bakı şəhərində tikilən Olimpiya, Sumqayıt və Qəbələ şəhər stadionları barədə FIFA prezidentinə ətraflı məlumat verildi. Regiondə ilk dəfə olaraq ötən il ölkəmizdə keçirilən FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin yüksək səviyyədə təşkilinə dəstək verdiyinə görə Respublika prezidenti İlham Əliyevə dərin minnətdarlığını bildirən FIFA prezidenti Josef Blatter AFFA rəhbərliyinin bu sahədə fəaliyyətindən razı qaldığını qeyd etdi. Bildirdi ki, FIFA-nın regionda əsas tərəfdaşlarından birinə çevrilən AFFA digər beynəlxalq yarışları da təşkil etməyə hazır olduğunu təsdiqləyib. Qeyd olundu ki, FIFA U17 Qadınlararası Dünya Çempionatı Azərbaycan 2012-nin təntənəli açılış mərasimində iştirak etdikdən və dövlət başçısı İlham Əliyevlə görüşdən sonra bir daha təsdiqlədim ki, ölkənizdə insan sağlamlığının ilkin mənbələrindən olan idmanın tərəqqisinə böyük diqqət yetirilir. Dünya çempionatının belə möhtəşəm şəkildə keçirilməsinin gələcəkdə digər ölkələr üçün nümunə hesab ediləcəyinə əminəm. Görüşdə FIFA-nın Avropa üzrə İnkişaf Meneceri Eva Pasquer, FIFA-nın Üzv Assosiasiyalar və İnkişaf üzrə Direktoru Thierry Raga nas və Afanın baş katibi İlxan Məmmədov iştirak edib.